Əziz abituriyentlər, hər birinizi salamlayıram. Sizinlə bugün mən Teacher Vüsalə İngilis dili imtahanlarının ən qorxulu görünən, amma düzgün strategiyalarla düzgün yazıla bilən bölməsi olan listening bölməsindən danışacağıq. 9 və 11-ci siniflərin buraxılış imtahanında bildiyiniz kimi listening bölməsi var və listening yazmaq biraz praktika, biraz da strategiya tələb edir. Mən sizə illərlə şagirdlərimlə sınaqdan keçirdiyim və çox gözəl nəticələr aldığım taktikaları paylaşacağım. Mütləq kanalımıza abunə olun, paylaşın, bəyənin şərh bölməsində öz sözlərinizi yazın ki, biz də sizin bu sözlərinizdən motive olub daha çox gözəl videolar çəkək. Dinləmə haqqında danışsaq, dinləmədə mütləq və mütləq bilməli olduğunuz strategiyalar var. Dinləmə imtahanın başlanğıcında olur və buna görə də bu sizi depressiyaya sala bilər. Yəni əgər siz dinləməni eşidə bilməsəz, ya da yaza bilməsəz, ya da bir neçə sualı artıq çatdıra bilməsəz, bu sizin həm ingilis, həm də digər fənlərinizə təsir edə bilər. Ona görə də dinləməni başda o qədər gözəl yazmalısınız ki, çox gözəl motivasiya əhvalına da digər fənlərinizin suallarına keçə biləsiniz. Dinləmə o 9 və 11-ci sinifdə eyni strukturda düşür. 4 sual olur və bu 4 sualı yazmaq üçün sizə 2 dəfə dinləmə qoyulur. Dinləmə başlamazdan əvvəl başda 2 dəqiqə vaxtınız olur. Bu 120 saniyə vaxt eləyir ki, siz bu 2 dəqiqə müddətində dinləmənizi çox gözəl analiz etməlisiniz və cümlədəki açar sözləri tapmalısınız və sizdən nələrə baxmalısınız, hansı nüanslara toxunmalısınız, hansı nüansda dinləmə anında daha çox fokuslanmalısınız, onları özünüz üçün analiz edib tapmalısınız. Sizinlə birlikdə bir dinləmə sualı üzərində işləyəcəm və bu dinləməni sizinlə birlikdə bir dəfə də dinləyərik və necə analiz etdim və necə dinləmələri eşidərkən nələr etdim, onların hamısını sizə praktik şəkildə göstərəcəm ki, siz də bu strategiyalarımızdan yararlana biləsiniz. İndi isə keçək dinləməyə. Qeyd edim ki, izah etdiyim dinləmə 9-cu sinif toplusundan Passage 20-ci listeningdir. QR kodla dinləmənizi oxuda bilərsiniz və qeyd edim ki, bu dinləmə 2025-ci ildə 9-cu siniflərin imtahanına düşmüş dinləmədir və sırf imtahana düşmüş dinləmədən danışıram ki, imtahanda da necə bir strategiya ilə getməli olduğunuzu biləsiniz. Demək ki, dinləmə bu şəkildə olur və 4 sual olur. Bir sualda dinləməyə ad verilir, ikinci sualda sual verilir, həmin suala cavab verilir, üçüncü sualda bir cümlə verilir, həmin cümləni mətnə əsasən tamamlayırsınız. Dördüncü sualda isə artıq sizə dinləmədə true false-lar verilir. İndi isə gəlin bir-bir cümlələri analiz edək. Mətin ümumiyyətlə nə haqqındadır olan, yəni title, başlıq istəyən sual, cümlənin əsas ideyasını tapmağınızı soruşur. Bu əsasən ilk və son cümlələrdə olur və ilk və son cümlələri mütləq o qədər diqqətli qulaq asırsınız ki, burada adın demək olar ki, parafrez şəkildə adı keçmiş olur. Həmçinin bunu dinləmənin digər suallarını oxuyanda da tapmaq olur. Gəlin birinci oxuyaq. Mətin A variantında King of Pop Music, pop musiqisinin kralından danışır. B variantında Michael Jackson'ın ilk albomundan, C variantında Jackson 5 qrupunun members üzvlərindən və Michael Jackson'ın uşaqlığından, Y variantında isə pop musiqisinin tarixindən danışır. Biz dinləməni eşitməmiş ya da onun haqqında ən az bir neçə məlumat almamış bu sualı yaza bilmərik. Ona görə də mütləq digər suallara keçid edirik və digər sualları analiz edib tapandan sonra artıq gəlib birinci sualımızı dinləməni eşitmədən də yaza bilərik. İndi gəlin ikinci suala baxaq. İkinci sualda bizə sual verilir və bu suala cavab verməyimiz soruşulur. Mütləq sualı çox düzgün şəkildə tərcümə etməlisiniz. Burada soruşur, niyə? Niyə Michael qrupu tərk etdi? İndi diqqətli olun. Sualı nə qədər düzgün başa düşsəz və analiz etsəz, o qədər də ona düzgün cavab yaza bilərsiniz. Mütləq və mütləq yazılı şəkildə tərcüməsini yazırsınız. Niyə? Michael qrupu tərk etdi. İndi baxırıq. Demək ki, Michael hər hansı bir qrupda olub və bu qrupu tərk edib. Bizə birinci sualda qrup haqqında bir cümlə verilmişdi ki, Jackson'ın 5 Jacksons, daha doğrusu Jackson 5 Jackson qrupu adlanır bu. Jacksons 5 daha doğrusu belə adlanır və bu qrup demək ki, bu qrupda Michael Jackson olub və həmin qrupu tərk etmə səbəbi soruşulur bizdən. A variantında deyir ki,
Win Awards mükafatlar almaq üçün qrupla da mükafat ala bilərdi. Ona görə də bu məsələn təxminən bir 10% cavab ola bilər, amma daha çox faiz cavab təşkil etməz. B variantında musiqi prodüseri olmaq üçün bu da hardasa 10% ola bilər. Qrup tərkibində də bunu eləyə bilər. Become solo artist. Solo bildiyiniz kimi tək deməkdir. Bir qrupdan ayrılaraq solo müğənni olmaq daha məntiqli bir cavabdır. Məsələn, hardasa buna 60% bu cavabı oxşaya bilir. D variantında Afrikalılara kömək etmək üçün bunu qrup şəklində də eləyə bilərdi. Ona görə də hardasa bu da 10% cavab ola bilər. Y variantında isə yeni albom çıxarmaq, qrup şəklində də yeni albom çıxarda bilər. Ona görə də buna da daha çox məntiqən bir qrupu tərk etmə səbəbimiz nədirsə onu tapmağa çalışırıq. Bu daha çox C variantı uyğun gələ bilər. Amma bir daha qeyd edirəm, analiz edərək tapdığınız cavab mütləq və mütləq varianta uyğun gəlməlidir. Həmin varianta cavab verərkən tam oturmalıdır ora. Üçüncü testə baxaq. Üçüncü testdə bizə deyir ki, 1985-ci ildə Michael işlədi digər musiqiçilərlə birlikdə. Əgər sizin cümlənizdə illər olarsa, mütləq illəri sözə də çevirin. Yəni söz kimi deyin. Məsələn, 1985-ci ili necə deyirik? 1985. Mütləq onu səsli şəkildə deyin ki, cümlənizdə başqa illər keçərkən sizin ilinizin həmin yazılı il olduğunu tapa bilərsiniz. Yəni bir durub orada düşünməyəsiniz, çünki orada sizin çox az zamanınız var. Demək ki, Michael bir qrupda olub, bir musiqiçilərlə olub. İndi bu qrupa birləşiblər nə üçün? A variantında daha yüksək musiqi mükafatı almaq üçün, B variantında məşhur bir müğənni olmaq üçün, bir qrupa daxil olmaq yox, əksinə tək oxumaq lazımdır. Ona görə B variantı hardasa məntiqlə uyğun gəlmir. Make a song bu hardasa ola bilər, çünki müğənnilər birləşib bir yerdə bir mahnı çıxarda bilərlər. Bu hardasa ola bilər. A variantı da hardasa uyğun gələ bilər. D variantında deyir ki, daha çox albom satmaq. Y variantında isə deyir, daha çox pul qazanmaq. Mənaca diqqət etsəz, daha çox albom satmaq və daha çox pul qazanmaq eyni mənalı ifadələrdir. Yəni çox pul albom satsan, o qədər də çox pul qazana bilərsən. Ona görə də bunlar hardasa məntiqən çox da uyğun gəlməyə bilər. Amma bir daha qeyd edirəm, analizimiz konkret cavab demək deyil. Yəni orada cavabları dinləməni eşitdikdən sonra cavabları dəyişə bilərik. True false sualında mütləq nələrə diqqət etməlisiniz? Eyni ilə digər suallar elədi. Keywordslərə diqqət etməlisiniz. Keywordslər cümlədə birbaşa mənanı verə bilən sözlərdir. Məsələn, Michael və onun 4 qardaşı bir pop qrup hazırladılar. Əvvəlki cümlələrdə bizə demişdi ki, The Jacksons 5. Michael və 4 qardaşı birləşəndə ola bilər. Ona görə də bu hardasa mənac uyğun gələ bilər. Bunu təxmini true yazaq, amma bir daha qeyd edirəm ki, dinləmə yazanda, dinləməni eşitdiyimiz anda variantı bir daha deyirəm, dəyişə bilərik. İndi baxaq burada Michael'ın albomu olan Thriller couldn't get Grammy Awards. Grammy Awards ala bilmədi. Bu məntiqlə bilmirik. Ala da bilər, almaya da bilər. Ona görə biz buna heç birinə cavab seçmirik. Buna nöqtə qoyuram ki, bunu heç bir təxminimiz, analizimiz ola bilmədi. Çünki burada keywordsimiz Thriller'dir. Thriller yox, başqa albomda ola bilər. Grammy Awards yox, başqa bir mükafatda ola bilər. Ona görə də bu konkret bir cavab verəcək bir durum deyil. Dördünün üçüncüsündə deyilir ki, Michael had only one successful album. Michael'ın yalnız bir uğurlu albomu var. Ən azından bir müğənni kimi Michael'ı tanıyırıq. Əgər biz Azərbaycanda oturmuşuq və bu dinləməni yazırıqsa, demək ki, Michael çox məşhur bir müğənni olub ki, və biz onu tanıya bilirik. Və çox məşhur bir müğənninin də yalnız bir uğurlu albomu olmaz. Məsələn, buradakı keywordümüz only one-dır deyə, burada only one-ı çıxırıq. Təxmini cavab edirik ki, burada cavab false ola bilər. Michael qrupun ən gənc üzvüdür. Buradakı keywordümüz youngest-dir. Youngest-i dairə edirik, bilmirik. Çünki bu cümlə qrupun ən cavan və ən yaşlı müğənnisi ola bilər. Bizi bu hissədən aldada bilərlər. Baxın, təxminən variantlarımızı çıxdıq. İndi gəlin biz birinci suala baxaq. Birinci sualda artıq oxuduqlarımıza əsasən mətn pop musiqisinin tarixindən danışmadı. D variantında Michael Jackson'ın sadəcə uşaqlığından danışmadı. Çünki bunun hər hansı bir qrupa daxil olmaq, qrupdan çıxmaq, qrup yaratmaq dönəmlərindən danışdısa, demək ki, burada uşaqlığından danışmır. C variantında qrupdakı üzvlərdən ümumiyyətlə çox danışmadı. Biz bir dənə hardasa bildik ki, deyəsən bu qardaşları ilə qrup yaradı. Ona görə C variantında mənac uyğun gəlmir. B variantına baxırıq. Michael Jackson'ın ilk albomundan
Burada təkcə ilk albomundan danışsaydı, ən az 4 sualın bir ikisi sırf o albom haqqında məlumat verərdi. Burada da elə bir şey olmadı. Bir dəfə qrupa daxil olmaq, bir dəfə də qrupdan çıxmaq idi. Ona görə burada albom mənə uyğun gəlmir. Pop musiqisinin kralı bu hardasa uyğun gəlir. Ona görə biz burada təxmini cavabımızı A götürə bilərik. Baxın, biz bunların hamısını 120 saniyənin içində etməliyik. Yəni o 40 dəqiqədə etməliyik. O 40 daha doğrusu 2 dəqiqəlik vaxtda etməliyik bunu. 2 dəqiqəlik vaxtı biz vaxtımızı boşa keçirtməməliyik və həmin saniyələri qızıl saniyələrə çevirməliyik. Qızıl saniyələrə çevirmək üçün mütləq burada Teacher Vüsalənin istifadə etdiyi taktikalardan istifadə eləyin ki, imtahanda da dinləməniz çox yaxşı, çox asan yazılmış olsun ki, digər fənlərinizə də yaxşı pozitiv təsir etmiş olsun. Demək ki, bizim bu dinləməni oxuyaraq etdiyimiz analizlərdir. Əvvəlcə nə etdik? Dinləmənin adını birbaşa tapmadıq. Keçdik digər sualları oxuduq və qayıtdıq onu təxmin etməyə çalışdıq. Dinləməmizdə verilən sualı yazılı şəkildə tərcümə etdik. Niyə Michael qrupu tərk etdi? Əgər cümləmizdə illər varsa, illərdən əlavə də bunu qeyd edeyim. Əgər cümlənizdə illər, şimal, cənub, şərq, qərb sözləri, bu gün, sabah, dünən sözləri ya da evening, axşam, afternoon, gün orta sözləri varsa, heç vaxt bu sözləri tərcümə etməyə çalışmayın. Çünki beyniniz bir dəfə onu Azərbaycana, dinləməni eşitdikdə isə digər tərəfə tərcümə edəndə artıq sizə problem yarada bilər. Ona görə də çox yəni ad olan sözləri tərcümə etməyin. Onu beyninizdə də eyni saxlayın. İlləri isə yazılı şəkildə edin. İndi gəlin sizinlə birlikdə bu dinləməyə qulaq asaq və bu dinləmənin suallarına qulaq asdıqca necə variant çıxa-çıxa yazdığımız təxminləri də variantla uyğunlaşdıracağam. Onu sizə bir-bir göstərəcəm. Dinləməni qoyuram. Dinləmə gedə-gedə mütləq artıq sualları oxumuşam deyə bu cümlələr mənə tanış gələcək. Gəlin birlikdə başlayaq. Michael Jackson was one of the most famous pop singers and dancers of all time. Jackson was born in 1958. He had many brothers and sisters. At the age of 6, Michael and his 4 brothers formed a famous pop group called the Jackson 5. Michael was the youngest member of the group and probably the most famous of the 5 brothers. Then Michael left the group to be a solo artist. Years later, he became very successful after his album Thriller was released. It was sold more than his other albums. It won 8 Grammy Awards. It's the highest musical award in America. In 1985, Michael started working together with other musicians and music producers to make a song. The song We Are the World was released later the same year. Many people bought it, and the money went to help the Africans in need. Jackson made several other popular albums in his career. Sadly, the king of pop music died in 2009 at the age of 50. Gördüyünüz kimi dinləməyə qulaq asdıqca bir eşitdiyim variantları sizin üçün dairə elədim. Məsələn, lap birinci cümlədə pop musiqisinin və dansının kralı bu cümləni demişdi. 2-də qrupu niyə tərk etdiyi haqqında danışdı. Çünki dedi ki, o solo müğənni olmaq istəyir. Amma buradan bir nüansı sizə çatdırım. Gördüyünüz kimi mətndə bir dəfə albom yaratmaq, music producer sözü, Afrikanlara kömək etmək sözləri keçdi. Amma bizə lazım olan hissə bu suala konkret cavabı idi. Sualın konkret cavabı düz yanında verilmişdi. Qrupu tərk etdi, solo artist olmaq üçün. Ona görə biz orada o variantı seçirik. 3-cü testdə də eyni ilə Michael başladı qrupla işləməyə, make a song, mahnı çıxartmaq üçün. Düzdür, burada music producer sözləri də dedi, amma əsas məqsəd, birləşmə məqsədi mahnı düzəltmək idi. Ona görə də biz burada C variantını seçirik. 4-cü testdə onun özü və qardaşı 12 yaşı dedi, səhv etmirəmsə, qardaşları birləşdilər, qrup düzəltdilər və bu qrupun ən gənci də Michael idi dedi. Bir uğurlu albomu var dedi, amma bir uğurlu yox. Bir neçə karyerası müddətində bir neçə uğurlu albomu olmuşdu dedi. Demək ki, burada ikinci testdə Thriller couldn't get Grammy Awards. Bu da almışdı. Ekstrada başqa albomları da Grammy Awards almışdı. Bununla da gördüyünüz kimi artıq suallarımızı tam aydın şəkildə yazdıq və cavablar da gerçəkdən kitabınızın arxasında yoxlaya bilərsiniz. Eyni bu cümlələri demişdi. Birinci testdə cavab A idi, ikinci testdə cavab C idi, 3-də cavab C idi, 4-də isə
A, B, B, A variantı verilmişdi. Dinləmə tamamilə bu variantda doğrudur. Bir daha review keçirəm sizinlə. Siz nə edirsiniz? 120 saniyəni, həmin o başda verilən 120 saniyəni o qədər səmərəli istifadə edirsiniz ki, həmin saniyələri qızıl saniyələrə çevirirsiniz. Çünki bu full olaraq sizin dinləməyə fokuslanma anınızdır. Qətiyyən digər suallara keçid etmirsiniz. Title'da, yəni dinləmənin adında əsas ideyanı tapmaq üçün digər sualları oxuyursunuz və niyə qrupu tərk etdi? Həmin sualı yazılı şəkildə yazırsınız ki, sualı tamamilə analiz edəsiniz. Niyə suallara həmişə sualın cavabı həmişə sualın düz yanında olur? Sonra üçüncü testdə cümlə tamamlamada düz ardını tamamlamaya baxırsınız və məntiqi bir cavab tapmağa çalışırsınız. İl varsa həmin illəri sözə çevirirsiniz və true false testlərində əgər eşitməsəz, variantı eşitməsəz, artıq ikinci dinləmədə full ora fokuslana bilərsiniz. Demək dinləməni təxmin elətdiniz, analiz etdiniz. Sonra sizə bir dəfə dinləmə qoyulur. Ondan sonra sizin yenə 2 dəqiqə vaxtınız olur ki, qalan suallarınızı analiz edə bilərsiniz. Əgər hansısa sualınızdan əminsinizsə, ona artıq X qoyaraq digər suallarınızı ikinci dəfə qulaq asarsınız. İkinci sualda hansı dinləmə sizə çox çətin gəldisə, ona mütləq sual qoyun və dinləmə anında sadəcə ora fokuslanın. Artıq dinləmənin çətinliyinə münasib olaraq birinci hansı sualdan başlamağınızı özünüz təyin etməlisiniz. Dinləmə var ki, adını tapmaq çox çətindir. Dinləmə var ki, sual verir, cavabını tapmaq çox çətindir. Elə dinləmə var ki, true false-ları çox çətindir. Artıq bunu siz o dinləməni oxuyanda analiz etməlisiniz. Yəni sizdə artıq bu bir vərdiş halını almalıdır ki, bu dinləmənin bu hissəsi çətindir. Və mən birinci dinləmədə, çünki birinci dinləmədə siz həm dinləmə ilə tanış olursunuz, həm cümlələrin yerini analiz edirsiniz. Həm də çalışın ki, dinləmənin ilk birinci dəfə qulaq asanda asan sualları yazasınız. Çətin sualları ikinci dinləmənizə saxlayın. Çünki həm birincidə az-çox tanış olmuş olacaqsınız, artıq ikincidə siz o sualın tam yerini əmin olub tapa biləcəksiniz. Bununla da dinləmə yazmağın yollarından danışdıq. Keywordsləri mütləq özünüzə cümlələri oxuduqca qeyd edin. Məsələn, deyir ki, filan hadisə baş verdi filan vaxtı. Filan ilin başlanğıcında. Başlanğıc sözü burada keywordsdür. Ya da deyirəm ki, filan ildə filan hadisə baş verdi. Ya da Tom axşam bizə gələcək. Axşam burada keywordsdür. Çünki onu səhər də deyə bilər. Yəni qarışdırıcı nüanslar buradan ola bilər. True false söz oyunudur. Söz oyununda mütləq və mütləq yenə deyirəm, həmin keywordslərin altına xətt çəkin ki, o testləri yazmaq sizin üçün daha asan olsun. İnanıram ki, bu videomuz da sizə faydalı oldu. Əgər faydalı oldusa, ən az buradan bir strategiya öyrənə bildinizsə, mütləq kanalımıza abunə olun, bəyənin, şərh bölməsinə öz sözlərinizi yazın. WhatsApp kanalımıza daxil olun, orada sizin üçün testlər paylaşılacaq. Nə qədər aktiv olsanız, bizə sizin üçün daha çox faydalı videolar çəkə bilərik. İnşallah növbəti videolarda görüşərik.